vaxtınız xeyir. Dəstək olduqda hər problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Koronavirusun mutasiya olunmuş Britaniya ştamı adlanan yeni növü ilk dəfə 2020-ci ilin sentyabrında Kent qraflığında müəyyən olunub. Qısa zaman ərzində yeni ştam sürətlə yayılaraq Britaniyanın bütün ərazilərində aşkarlanıb. Britaniya ştamı 110-dan çox ölkədə, həmçinin qonşu Gürcüstan, İran və Türkiyə ilə yanaşı təəssüf ki, bugün Azərbaycanda da aşkarlanıb. Həmin gün gəldi. Koronavirusun Britaniya ştamı Azərbaycanda da aşkarlandı. Bu xəbərin özü artıq bir çoxlarının həyəcanına səbəb olub. Nədir Britaniya ştamı? Artıq bir ildən çoxdur varlığına alışdığımız COVID-19-dan nə ilə fərqlənir? Daha təhlükəlidirmi? Əvvəlcə bu ştam haqqında məlumat verək. Koronavirusun Britaniya ştamı adlanan yeni növü ilk dəfə 2020-ci ilin sentyabrında Kent qraflığında aşkarlanıb. Bu ştam əsasən yoluxduruculuq qabiliyyətinin daha yüksək olması ilə seçilir. Belə ki, son statistikalara əsasən bu ştam artıq dünyanın 110-dan çox ölkəsində müəyyən olunub. Baxmayaraq ki, Britaniya yeni ştam təsdiqlənəndən sonra demək olar bütün ölkələrlə əlaqələrinə son qoymuşdu. Qonşu ölkələrdən Türkiyə, Rusiya, Gürcüstan və İranda yeni ştam aşkarlandıqdan sonra onun gec-tez Azərbaycana keçəcəyi ehtimal olunurdu. Son araşdırmalara görə bu ştam əvvəlki növlərlə müqayisədə 50% daha yoluxucu və 65% daha öldürücüdür. Əlamətlərinə gəlincə, onun COVID-19-dan demək olar heç nə ilə fərqlənmədiyi bildirilir. Yəni, pasient yoluxduğu xəstəliyin COVID-19-un özü və ya ştamı olduğunu analizsiz müəyyənləşdirməkdə acizdir. Yeni ştamın qorxulu tərəflərindən biri də daha çox gənc yaş qrupları arasında yayılma ehtimalının olmasıdır. Mübarizə üsullarına gəlincə, əsl şad xəbər budur. Ölkəmizdə koronavirus əleyhinə istifadə olunan CoronaVac vaksini yeni ştama qarşı da effektivdir. Təbibin yoluxucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev əhalini önləyici tədbirləri unutmamağa səsləyir. Britaniya ştamının sürətlə yayılma ehtimalı yüksəkdir. Ancaq qorunma və profilaktika eynidir. Hər bir mutasiyada olduğu kimi, bunda da qoruma yöntəmləri bənzərdir. Ara məsafəsidir, izolyasiya tədbirlərdir, gigiyena qaydalarına əməl olunmasıdır və eyni zamanda maskanın taxılması və təbii ki, peyvəndin daha sürətlə həyata keçirilməsi bizi gələcəkdə də ştamlardan qoruyacaqdır. Bu baxımdan mən insanları, özəlliklə bu bayram günlərində bir-birinizə az təmas etməyə səsləyirəm. Çünki COVID təhlükəsi davam etdiyi müddətdə bizi qarşıda gələn daha ağır təhlükələrdən qorumaq sadəcə profilaktik tədbirlər hesabına ola bilər. Bir sözlə, bayram günlərini hansısa kütləvi tədbirlərdə keçirmək əvəzinə evdə qalıb ənənələrimizə uyğun şəkildə ailə ortamında qeyd etmək lazımdır. Bizim həyat layihəsi uğurla davam edir. Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində növbəti abadlaşdırılan həyat Nəsimi rayonu sakinlərinin istifadəsinə verilib. Masazır kəndində su borusu partlayaraq küçələrə axır. Suyun küçələrə axması nəticəsində yolda sakinlərin hərəkəti çətinləşib və bu onların narazılığına səbəb olub. Gördüyünüz bu küçə Abşeron rayonunun Masazır kəndində yerləşən Şıxali Qurbanov küçəsidir. Su aydınlıqdır, amma kadrlarda gördüyünüz gölməçə isə sakinlərə aydınlıq yox, bataqlıq yaradıb. Kənd sakinləri həm bələdiyyənin, həm də Azersunun məsələyə etinasız yanaşdığını deyir. Sakinlər deyir ki, bu mənzərə su borusunun partlaması nəticəsində yaranıb. Ətrafa yayılan su yoldan istifadə edənlərə çətinlik yaradır. Həm böyüklər, həm də kiçiklər yoldan rahat istifadə edə bilmir. Keçən il may ayından aprel ayından podarat şirkət təxminən deyirəm, təhlil verib gedib odası. Mayda, mayın axırından bu su belədir. Keçib gedib gələ bilmirik. Bu pləkənimi, zaborum uçur. Bax. Maşınla bapıra, maşınımızı saxlaya, həyətimdə saxlaya bilmirəm. Keçə bilmirəm. Qadındır, uşaqdır. Baba, keçin gör, uşaq bayaq batdı orada palçığa. Yağış olanda, qar olanda çox əziyyət çəkilir. Uşaqları məktəbə apara bilmirik. Kim, hamının evində yaşlısı var, qocası var, xəstəsi var. Yəni buradan heç sürət keçib getmək mümkün deyil. Bir ilə yaxındır bu su axır. Məsələ ilə bağlı kənd bələdiyyəsinə yaxınlaşdıq. Oradan bizə kənd bələdiyyəsinin sədri Rüfət Fətullayev bildirdi ki, yolun dağılıb
pis vəziyyətə düşməsi ilə əlaqədar onu deyə bilərəm ki, Azərsu həmən su xətti borusunu təmir işlərini qurtardıqdan sonra biz çalışacaq ki, tez bir zamanda oradakı yolu bərpa edək. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin Abşeron Su Kanal İdarəsindən bildirdilər ki, bu problem heç də uzun müddətli deyil. Şikayətçi olan şəxs əslində ərazidə tikinti ilə məşğul olur. Tikinti işləri zamanı ağır tonnajlı maşınların davamlı istifadəsi küçədən keçən su borularını yararsız hala salıb. Sonuncu belə qəza dünən baş verib və bununla bağlı artıq Abşeron Su Kanal İdarəsinə ərazidən şikayət daxil olub. İdarə əməkdaşları hazırda hadisə yerindədir və problemin aradan qaldırılması ilə bağlı işləri icra edirlər. Ümid edirik ki, bizə deyilən kimi yaxın zamanda Masazır kəndinin bu problemi həllini tapar. Məlum olduğu kimi, iki ölkə arasında imzalanan razılığa əsasən aprelin 1-dən etibarən Azərbaycan vətəndaşları Türkiyəyə həmçinin biometrik şəxsiyyət vəsiqəsi ilə giriş edə bilərlər. Vətəndaşları bununla bağlı maraqlandıran məqamları cavablandırmaq üçün Dövlət Miqrasiya Xidmətinin Təşkilat İdarəsinin rəisi Xəylə xanım Abasovanı dəvət etmişik studiyamıza. Xoş gördük, Xəylə xanım. Xəylə xanım, Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovun açıqlamasında həmçinin sözü qeyd olunur. Və bugün bir neçə vətəndaş bizə müraciət edərək həmin sözü dəqiqləşdirmək istədilər. Bəli, qeyd etdiyiniz kimi 1 aprel tarixindən Türkiyə ilə Azərbaycan arasında olan sayışın tələblərinə uyğun olaraq Azərbaycan vətəndaşları Türkiyə ərazisinə, Türkiyə vətəndaşları isə Azərbaycan ərazisinə biometrik şəxsiyyət vəsiqəsi ilə, yəni ümumi vətəndaş pasportu ilə yanaşı, eyni zamanda biometrik şəxsiyyət vəsiqəsi ilə ölkə arasında daxil ola bilərlər. Ölkə arasında daxil olan əcnəbilər, yəni Türkiyə vətəndaşları 90 gün ölkə arasında qala bilərlər. Və bir məsələni də qeyd edim ki, sərhəd keçmə sənədindən, yəni qeyd etdiyimiz kimi həm biometrik şəxsiyyət vəsiqəsi, həm ümumi vətəndaş pasportundan ölkə arasına gələn əcnəbilər, onların sərhəd keçmə sənədinin azı 30 gün, yəni sərhəd keçmə müddətindən azı 30 gün onların həmin o sənədləri etibarlı olmalıdırlar. Və bir məsələni də qeyd edim ki, bu sənədlə, yəni onların biometrik şəxsiyyət vəsiqəsi ilə Türkiyə vətəndaşları, istərsə də Azərbaycan vətəndaşları üçüncü dövlətlərə keçid eləyə bilmirlər. Yəni bunun üçün, bəli, ümumi vətəndaş pasportundan istifadə etməlidirlər. Və qeyd edim ki, ola bilər ki, Türk vətəndaşları şəxsiyyət vəsiqəsindən ölkə arasına gəlsin, 90 gün qalsın. Sonrakı mərhələdə artıq 90 gündən artıq olar ölkə arasında qalmaq istəsələr, yəni yaşama icazəsi üçün müraciət etmək istəsələr, mütləq qaydada ümumi vətəndaş pasportundan müraciət etmələri tələb olunur. Və bir məsələni də diqqətə çatdırım ki, onlar yaşama icazəsi üçün müraciət edərkən də onların həmin o sərhəd keçmə sənədinin etibarlıq müddəti azı 60 gün, yəni etibarlı olmalıdır. Yəni, bəli. Olmasa artıq icazə almayacaqlar. Ümumiyyətlə, Xəylə xanım, bu günlərin vətəndaşlar, xarici vətəndaşlar hansı şərtlərlə Azərbaycana gələ bilərlər? Bəli, bildiyimiz kimi Nazirlər Kabinetinin qərarına əsasən bir çox sahələrdə məhdudiyyətlər yəni tətbiq olunmuşdu. Bu məhdudiyyətlərdən də biri dövlət sərhədinin buraxılış məntəqələrindən giriş-çıxışa qoyulmuş məhdudiyyətlərdir. Lakin istisna hallarda, yəni Nazirlər Kabineti yanında operativ qərargahın icazəsi əsasında bəzi əcnəbilərin ölkə arasına girişinə icazə verilir. Bu, adətən Azərbaycan vətəndaşına yaxın qohumluq münasibətində olan, yəni atası, anası, həyat yoldaşı, 18 yaşına çatmayan övladı Azərbaycan vətəndaşı olan şəxslərdir. Eyni zamanda iş icazəsi əsasında həmin əcnəbilər ölkəyə gələ bilərlər. Etibarlı, müvəqqəti və daimi yaşamaq üçün icazəsi olan əcnəbilər hava yolu ilə, yəni bir qayda olaraq hava yolu ilə ölkə arasına daxil olub, belə deyək, qohumlarını ziyarət edə bilərlər, iş və yaşama ilə bağlı, yəni məsələlərini həll edə bilərlər. Ümumiyyətlə, pandemiya dövründə xarici vətəndaşların Azərbaycanda qalma müddəti uzadıldı. Bugün vəziyyət necədir? Yəni, nə qədər uzadılıbdır? Ay mı, il mi? Bəli, məlum olduğu kimi, ötən ilin mart ayının 24-dündən ölkədə xüsusi karantin rejimi tətbiq olunmuşdu və hal-hazırda xüsusi karantin rejimi 2021-ci il 31 mart tarixinə kimi qüvvədədir və mütəmadi olaraq, belə deyək, karantin rejiminin uzadıldığı müddətdən asılı olaraq ölkə arasında olan əcnəbilərin də, yəni giriş-çıxışa olan məhdudiyyət nəzərə alınaraq onların
ölkədə liqallaşdırılması ilə bağlı miqrasiya orqanları tərəfindən də çevik və operativ onların məmnunluğu təmin olunmaqla onların liqallaşdırılması ilə bağlı tədbirlər görülmüşdü. Yəni ölkə ərazisinə gəlmiş və olduğu yerdə qeydiyyata alınmış əcnəbilərin qeydiyyat müddətindən artıq müvəqqəti olma müddəti elektron qaydadır. Yəni miqrasiya orqanlarına müraciət etmədən uzadılmışdı. Burada sadəcə olaraq həmin şəxslərdən tələb olunur ki, qanunla nəzərdə tutulmuş dövlət rüsumunu ödəsinlər. Yəni ilkin mərhələdə 30 gün, sonrakı mərhələdə daha 30 gün, toplam olaraq 60 gün ölkədə müvəqqəti olma müddəti uzadılmış əcnəbilər ölkədə qanuni hesab olunur və artıq sərhəd keçməyə məhdudiyyət aradan qalxdıqdan sonra həmin şəxslər də yenə diqqətə çatdıram ki, rüsumu ödəmək şərti ilə ölkə ərazisini rahat tərk eləyə bilərlər. Bu həmçinin yaşama icazələrinlə bağlı miqrasiya orqanlarına müraciət etmiş ilkin mərhələdə imtina olunmuş şəxslərə də tətbiq olunurdu. Sonrakı mərhələrdə artıq yaşama icazələri ləğv olunmuş şəxslər müəyyən olunmuş müddətdə ölkəni tərk edə bilməmələri ilə bağlı olan çətinliklər də nəzərə alınaraq həmin şəxslərin də yəni əlavə olaraq ölkədə qalma müddətləri uzadılmışdır. Xəyalə xanım, burada bir məsələ də var ki, hər hansı bir xarici vətəndaşın pasportu və yaxud sənədi bitibsə, bu məqamda necə? Yəni, bəli, hər hansı bir cərimələnmə nəzərdə tutulub, yoxsa? Bəli, qeyd edim ki, ümumilikdə bu, belə deyək də, pandemiyanın yaratdığı əsas çətinliklərdən biri də əcnəbilər üçün onların pasportlarının etibarlıq müddətinin uzadılması ilə bağlı olan çətinlikləri idi. Bununla da bağlı yaranmış çətinlik nəzərə alınaraq, miqrasiya orqanları tərəfindən onların rahatlığının təmin olunması, onların cərimələnməməsi ilə bağlı tədbirlər görüldü. Belə ki, həmin şəxslər hal-hazırda qeyd edim ki, nə də ki, pandemiya müddətində inzibati məsuliyyətə cəlb olunmadı. Sadəcə olaraq onlara tövsiyə olundu ki, vətəndaşı olduqları Azərbaycandakı səfliklərinə müraciət eləsinlər, həmin sərhəd keçmə sənədinin müddətini uzatsınlar. Eyni zamanda da qanunsuz miqranta çevrilməməsi üçün onların müraciətləri qəbul olundu və müvafiq icazələrlə həmin şəxslər təmin olunmuşdu. Sadəcə olaraq onlar hər bir halda ölkə ərazisini tərk edəcəyi təqdirdə etibarlı sərhəd keçmə sənədi tələb olunduğuna görə bir qayda olaraq tərəfimizdən tövsiyə olunur ki, yaxınlaşsınlar səfirliklərə etibarlı ya pasportlarının müddətini uzatsınlar ya da qayıdış şəhadətnaməsi əldə etsinlər. Yəni gəlmişkən elə oturum icazəsi olan vətəndaşlar onlar mütləq şəkildə özləri yaxınlaşmalıdır yoxsa sənədlərini uzatmaq üçün onlayn qaydada da bunu edə bilərlər? Bəli, qeyd edim ki, yəni miqrasiya orqanlarına müraciət, yəni hər iki formada siz qeyd etdiyiniz kimi, yəni hal-hazırda bir qayda olaraq miqrasiya orqanlarına müraciətlər asan xidmət mərkəzləri asan xidmət mərkəzləri olmayan yerlərdə regional miqrasiya idarələrinin qəbul şöbələri vasitəsindən yəni həyata keçirilir. Pandemiyanın belə deyək də gətirdiyi əsas tendensiyalardan biri də oldu ki, sosial məsafə belə deyək ünsiyyəti azaltmaq məqsədi ilə vətəndaşlar, əcnəbilər elektron qaydada da müraciətlərə yəni üstünlük verirdilər. Bizim tərəfimizdə də həmin o müraciətlərin daha rahat, sadələşdirilmiş qaydada həyata keçirilməsi üçün imkan təmin olunmuşdu. Yəni hal-hazırda da yəni əcnəbilər istər asan xidmət mərkəzləri, asan xidmət mərkəzləri olmayan yerdə regional miqrasiya idarələrinin qəbul şöbələri eyni zamanda rahat yəni vaxtlarına, resurslarına qənaət etməklə elektron qaydada da miqrasiya orqanlarına müraciət eləyə bilərlər. Təşəkkür edirəm Xəyalə xanım dəvətimizi qəbul edib gəldiyinizə görə, belə dolğun cavab verdiyinizə görə, həmçinin fürsətdən istifadə edib Azərbaycan Respublikası Dövlət Miqrasiya Orqanı işçilərinin peşə bayramı münasibəti ilə həm sizi, həm də həmkarlarınızı təbrik edirəm. Eləcə də Novruz bayramı münasibəti ilə başdan gələn. Çox sağ olun, mən də sizin və kollektivinizin bayramı təbrik edirəm. Çox sağ olun. Bugünlük sizə çatdıracağımız bunlardır. Sabaha dək sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.